Günü iqtisadiyyatının bərpa olunması şəraitində qaza tələbatının artması, bərpa olunan enerji mənbələrinin payının azalması, istehsalın aşağı düşməsi, ixalla bağlı problemlər 2021-ci ilin aprelindən təbii qazın sürətlə bahalaşmasına səbəb olub. Bu il martın 7-sində Avropanın ən likvid virtual satış mərkəzi sayılan Niderland birjalarında mavi qazın aprel futureslərinin dəyəri 3900 dollar təşkil edib. Hazırda bazarlarda təbii qaz 1200-1300 dollardan realize edilir. Bazardaki volatilliklə bağlı da ətraflı növbəti süjetimizdə. 2020-ci ildən başlayaraq enerji bazarında kəskin volatillik müşahidə edilir. 2022-ci ilin əvvəllərindən bəri təbii qazın qiymətində artım diqqət çəkir. Trading Economics platformasında yayımlanan qiymətlərə nəzər yetirək. 16 mart-15 aprel dövrü ərzində qeydə alınan artım təxminən 50%-ə yaxındır. Statistikaya görə martın 16-sında MTə 1 Britaniya istilik vahidi üzrə 4,6 dollara ticarət görürdüsə, martın 30-unda 5,3 dollara satılıb. Aprelin 15-nə olan rəqəmlərdə isə enerji resursunun qiyməti 7,3 dollara dək bahalaşıb. Aprelin 18-inə olan məlumata görə MTə 7,5 dollara ticarət olunur. Rusiya-Ukrayna müharibəsi hazırda bazarlarda volatillik yaradan əsas faktordur. Təbii qaza tələbatın kəskin artması ölkələrin alternativ enerji mənbələrinə müraciətini şərtləndirir. Mütəxəssislərə görə karbohidrogen əsaslı enerji mənbələrindən istifadənin aradan qaldırılması artıq dünya ölkələrinin gündəmindədir. Mövcud situasiya karbohidrogen bazarına necə təsir göstərə bilər? Bunun müəyyən təsirləri var. Bunun təsirləri nədən ibarətdir? Bugün neft və qaz sahəsinə yatırım üçün banklardan, beynəlxalq maliyyə qurumlarından vəsait almaq çətinləşir. Çünki bu onların, o dövlətlərin ki, dünya iqtisadiyyatını ciddi şəkildə, ciddi ölçüdə əllərində saxlayan ölkələrin qərarları istiqamətində bu banklara da təsir edir və banklar burada məhdudiyyətlər yaradır. Hazırda Avropa ölkələri alternativ enerji mənbələri axtarmaqla Rusiyadan təbii qaz asılılığını minimallaşdırmağa çalışırlar. Avropa Birliyinin qaz idxalının təxminən 42%-i Rusiyanın payına düşür və təbii ki, məqsəd oran ibarətdir ki, dövlətə qaz idxal mənbələrini şahələndirməklə Rusiyadan asılılığı minimallaşdırmaq mümkün olsun. Qərb dövlətlərinin enerji təhlükəsizliyində əhəmiyyətli rola sahib ölkələrdən biri də Azərbaycandır. Azərbaycan 2021-ci ildə 17 milyard kub metrə yaxın mavi qaz nəql edib və nəql edilən mavi qazın təxminən 9 milyard kub metrə Avropaya nəql edilib və 2022-ci ildə Azərbaycan Avropaya təxminən 10 milyard kub metrə yaxın mavi qaz nəql etmək niyyətindədir. Bütövlükdə Cənub Qaz Dəhlizinin birinci fazasında 10, ikinci fazasında 20 milyard kub metr mavi qaz Avropaya ixrac olunacaq. Bütövlükdə Cənub Qaz Dəhlizinin ötürmə qabiliyyəti 31,5 milyard kub metrdir. Rusiya-Ukrayna müharibəsi fonunda daha çox Avropa ölkəsi Azərbaycana mavi qaz almaqda maraqlıdır və İsveçrənin də Azərbaycana mavi qaz almaqda maraqlı olması həm də bir mənbədən və xüsusən Rusiyadan mavi qaz idxalının azaldılması məqsəd daşır. Nəticə etibarilə Ukrayna-Rusiya müharibəsi enerji təhlükəsizliyini gündəmə gətirməklə yanaşı Azərbaycanın enerji təchizatçısı kimi əhəmiyyətini artırır.